Hamıya salam. Falan Fidanın yeni il özel bölümünə xoş gəlmisiniz. Bugün yanımızda Rəfin bəy ilə Hilal bəy var. Xoş gəlmisiniz. Necəsiniz? Hoş gördük, çox sağ olun. Salam. Yeni ildə burada görüşmüşük. 10-cu bölüm özəldə dedim ki, siz ikinizi çağırım. Hazır hamı sizin münasibətinizdən danışır. Təşəkkür edirəm. O qədər yayıldı ya. Yəni biraz hamı danışır. Olub ya. Və əsas da axırıncı videolardan sonra dedim artıq bunu açığa çıxarmaq lazımdır. Nə şey görsən? Çox provokativ danışır, fikir verirsən. Biraz azaraşıb. Mənə maraqlı gəlir ki, bu münasibət harda başlayıb, necə başlayıb? Məncə harda qutaracağı daha önəmlidir, amma Yox, həqiqətən harda tanışmısınız? Danışım, yəni sən danışsan. elə də sual verdin ki, danışım, yəni açıb Yox, tökmək yəni sən danışmaq istəyirsən, yoxsa Hasat eləyir. Danış da, mənim yadımda deyil, amma danış. mən Camal tanış edib şeylə, Rəfinlə. Mən birinci səfər Hilalı zalda görmüşəm, Biləcərdə. Trajor zalında görmüşəm birinci səfər Əlixanla bir yerdə məşq edirdilər. Balaca böyük bir dənə qaqaş var idi orada, Hələ yadda kaska qaldı. basırdılar. Hələ Bir yadda dəfə qaldı. orada gördüm. Bir də illər keçdi. Ardından Bizi tanış elədi Camal. Ağaqram var, Ağaqram. O tanış elədi Camal. sağ olsun. Və sonra nə bilim, mən həmişə də münasibətimiz olur da belə. Elektrik vurdu orada. Ya elektrik burada deyəndə ki, o Şimşək zarafatlar bir çaxdı. qırağa mən Rəfini hələ də həqiqətən birinci gündən çox istədim. İndiyənə kimi də çox istəyirəm, çünki mən bu sferə hələ demək olar ki, dartıb gətirən adam olub. Ssenariyadan kənara çıxmaq xahiş edirəm. Necə Yox, yazmışdınsa elə. həqiqətən mənə çox kömək edib. Ona görə kiminsə mənə nifrəti varsa Rəfini ötürə bilər, çünki o mənə gətirib. Günahkar bu. Bunu qabağa çəkənim. Avtomatik mənə gəldi. Bəli. Yaxşı gəldiniz. Yəni yaxşı ikiniz də bu sferadasınız həqiqətən. Sağ olun, çox sağ olun. Demək olar ki, Azərbaycanın ən yaxşı kontent çəkənlərdənsiniz. İkiniz də və məncə ayrı-ayrı sferalarınız var, yəni kontentləriniz var. Ya bəziləri bir yerdədir, amma yenə də. Biz ikimiz də əslində qara yumoru dəstəkləyirik, sevirik, amma göstərmirik çox vaxt videolarımızda, çünki hələ hazır deyilik buna. Ölkə olaraq hazırdır. Çox qaradır əslində. Hə. Yavaş-yavaş giriş eləyirik də. Cəmaatın özünü çıxartmağa ləzzət eləyir mən ki, sənin fikrin pisdir. O axırıncı videoda elə olur axı. Maşına baxırlar, bunlar nə edir? Cəmaatda alır ayağı. Bunların başı gedib. Ayo mən imişəm. Sonra maşındakı davam edir, maşındakını göstərsən. Amma onunla belə yenə saplayan olur da, baxma. Pisləyən olur hə. Bəli. Həmişə pisləyən olur deyək. Neynəsək də pisləyən olur, ona görə adam öz yolundan dönməlidir məncə. Məncə həyatda amma belə şey olmur. Rastlaşmısan ki, kimsə gəlib desin ki, sən. Yox, heç vaxt elə bir şey olmayıb və məncə ümid edirəm olmazdı. Başqa layihələrimə görə olub, amma sırf çəkdiyim videolara görə olub. Məsələn, Kinozavra görə məsələn çox şey. Hə, başladım. Rəfini biz bir ara trollayırdıq şey sözü ilə. İnsanlara həqiqətləri yalnız siz çatdırırsınız, Rəfin bəy. Bir də kişi yaxınlaşıb buna Targovu da bizim dostlarımızın yanında gəlib bu ilə salamlaşıb. Belə bot kimi adam deyir, NPC kimi gəlib salamlaşıb o sözü deyib. İnsanlara həqiqətləri yalnız siz çatdırırsınız. Həqiqətləri yalnız siz çatdırırsınız Rəfin bəy. O gündən Biz sonra ancaq kommentdə eyni sözləri başladılar yazmağa. Hansı videoya görə deyirdi? O vaxt Rəfin lap şeydi axı, belə necə deyim, şey mövzulara toxunurdu da, belə şpiçilini, belə titiz mövzulara toxunurdu. Ona görə o demişdi onu. Sonra gördüm ki, Sonra mən gəldim, hamısını pozdum. mənə komment yazırlar, Rəfin belə deyil də əvvəllər, sən nə oldu? Sonra da yazırlar. Biri yazır ki, Hilal pozdu. Sağ olsun. İstəyirsinizsə oyunlarımıza keçək, çünki söhbəti çox tutmaq istəmirəm, daha maraqlı oyunlar düzəltmək. Necə məsləhətdir. Heç nə. Keçək oyunlara. Keçəyiniz. Keçəyiniz. O vaxt kimi də kofelərimiz gəlsin inşallah. İndi ilk oyunumuzu bir-birinizi nə qədər tanıyırsınız qoymaq istədim ki, görək sizin münasibətiniz nə qədər güclüdür. Bu qədər il dostsuz, nə bilirsiniz bir-biriniz haqqında, maraqlı gəlir. Neçə ildə dostluqda oradan? Vardı, bir xeyli vardı. 10 il deyə tanıyırıq bir-birimizi. Var. Xoşladığın rəng nədir? Biz elə şey bilmir ya. Elə sual yoxdur onsa, narahat olmayın. Daha travmatik. Altımanın rənginə. Hazırsınızsa başlayaq. Başlayıram birinci sualdan. Rəfinin ən çox əsəbləşdiyi şey nədir? Bunu mən də yazmalıyam. Məncə düppədüz tapmışam.
Bilmirəm. Bir dənə baxa bilərəm. Bir dənə bunda baxım sonra. Yox. Kompetensiniz olmadı. Kopyadır. Bilirəm ki, budur dəqiq. Dəqiq bilirəm ki, budur. Biber gətir. Biber gətir. O bilirsən, biber. Məndə biber var. Bu yazmır ki. Все da, qutarda oyun, gedək. Gəl. Benim var ki. Все, yazdım. Aha, 1, 2, 3. Seven. Baxıb səhvdən sonra Onu qəşsən yazıyor. anlamadık sanki. Böyle qınaq deyəndə nəyə nəzərdə tutursunuz? Mən ümumiyyətlə bu xoşlamır da. Məsəl üçün mənim özümdə olur, bir də görsən mən o açıq boynuma alıram da, qeybət zad damarım tutur, başlayıram ki, Allah falan kes belə, o belə, bu nədir? Nə bilim bizə problem yaradırlar, öz işlərini görsünlər, başlayır ki, yox o düzdür, sən nə bilim düz Mən ona niyə əsəbləşim ki? Əsəbləşirsən də, brat. Nəyə Əsəbləşəndə mən qınaq söhbət. Əsəbləşəndə mən kiməsə nəyəsə qınaq eləyəndə sən əsəbləşirsən. Sən özün də qınaq xoşlamırsan da, sənə də eləyəndə əsəbləşirsən. Mən razı deyiləm. Onda qələt elədim. Gördün? Nə yaxşı, verirəm ikinci sualını. Pozur, yoxsa neyiniz? Yoxsa belə qaralıyırsan? O neçə ildir nəsə pozmur, necə ləzzət elədi? Onlar bunu mənə verirsiniz. Eyvafa, dünyasını pozurdu. Hilalın ən çox istifadə elədiyi söz. Üç. 2, 1. Başın xarabdır. Mən gedirəm. Deyirəm də, zarafat budur da tövgün. Rəfinin çox adamın bilmədiyi gizli bacarığı nədir? Bilirdim ya nəsə elə bir şey. Bilmirəm bu bacarıq sayılır yoxsa yox. Düz tapmışam. Düppədüz. Introvert. İntrovertliyi bacarır. Yəni bu adam bir dənə ev ver buna, PlayStation falan ver, bir dənə də yeməyini ver. Yatsın, dursun, oyun oynasın, animaya baxsın, saatlarla yoxa çıxsın. Oxşayır da məncə cavabı. Yatmamaq yazıb. Yatmaq. Yatmamaq. Hə. Yatmamaq. Sən introvertlə yatmamağı Ola necə? yatmamaq ha. Əlaqəni yuxularla olan... O da bacarıq deyil axı yatmamaq. Ya, bacarsan yatma. Zarafatsız illərlə yatmayıb bu bilirsiniz. Saat 4-də 5-də gedib evə, saat 1 saat filan yatıb gəlib günü yola verə bilir. Bəli. Mən məsəl üçün elə də psixoza gəlib çatıram. Mən özümü tam sağlam hiss edirəm, heç bir problem də yoxdur. Kef elə. 0-da 0 gedirik, əla. Yatmamaq. İşte bu. Əgər görüş saatı 5-dirsə, Hilal o görüşə saat neçədə satar? Çatar ya çatmağına. Saat dəqiqliyi ilə yazmalıyıq da. Tutaq ki 17:0 9. Allah yuvarlaqlaşdır da səndə. Hə, yuvarlaqlaşdırmıyoruz. Şu 3-2. 1. Yəni, yarı düz götürə bilərəm. İstəyil. Məncə bundan əvvəlkilərinə baxanda. Alo, xahiş et. Studyomuzda zəng var. Bəli. Yo, maraqlıdır. Rəfinin ən çox pul xərclədiyi şey. Şey deyəndə yəni nə Yox, mücərrət bir şey də ola bilər. Yəni konsert bileti kimi bir şey də ola bilər. Yazım da. Yəni bunu da bilmədinizsə day nə bilim. O mən də bilirəm yəni. 3, 2, 1. Bəli. Tıklı istəyirsən. Ya şirin deyib Allah bir də aparır adamı. Mən olur o videolar, baseyn falan təmizləyirlər belə özü xətlə də təmiz. Belə insanlar üçün şəkillərlə düzəldilir. Sonra nəm sabunu belə kesirlər, hamar. Necə aparır mən o videolar Allah. Üstdən də nəsə başqa giz-giz bizi zadı qoyurlar biz orada da. Hilalın ən yaxşı bişirdiyi yemək. Yazdınız? Prosta bunun adı nə gedir? Çox şey gedir də. Yəni çox şey bişirə bilirəm o siyahıda. Amma hamısı da yəni yumurta ilə bağlı. Hə. Qayğanaq. Düz deyir hə. Bunlar bir-bir. Amma canım üçün mən elə bişirəm ki, onu burada heç kəs elə bişirə bilməz. Qayğanağı. Mən özü çoxsuna fikir vermişəm. Ya üstünü çox bişirirlər. Elə olur ki, qayğanaq o
üstünə belə ağ qat əmələ gəlir, sarının. Mən o elə bişirəm ki, o olmur da, çox qəşəng, səliqəli. Duzlu istiyotu belə, kərə yağı ilə azalır. Miau. Rəfin ən çox hansı məsələdə haqsız çıxır? Oğlanlıq. Getdik. 1, 2, 3. Yəni Yaxındır. çıqqılı. Baxın nə? İnsanları tanıma, bir də biraz da özgüvən məsəl üçün məsələlərində biraz şeydir. İnsan tanımaqda babam düz yazıb. İnsan tanımaqda hansımız yanılmırıq ki? Hilalın ən çox istifadə etdiyi emoji. Seçin, xahiş edirəm, yazmayın. Dairə ipucu verdiniz. Baxın. Baxmadı dayı sən nə oldu? Turtules çəkdim ya burada. Mənim ninja kaplumbağa çəkmişəm. Bu nə da la? O nədir? Persik. Persik? Persik. Persik. Şaftalı. Onu istifadə eləmirəm ki mən. Nə- Telefon mu alın? Gülmək yanakı. Mən oxşayır yanakı gülmək. Ora bir şey qoyardın da. Göz yaşı qoymamısınız. Göz yaşı bilmirəm də o. Göz yaşı Osmanlıqdan istifadə eləmirsən. Məncə hamı istifadə eləyir. Hamının ən çox istifadə elədiyi şey odur. Persik. İsmi Malik. Bu yox. Hə. Göz yaşı olan var ya belə gülür. Hə. Bir gözündən belə. İki gözüm. İki gözündən. Murat sən hansı Osmanlıq? Bir dənə smiley var, belə gülür yetim kimi. Bir gözündə də yaş var belə. Hə. Onu da istifadə elə. Bir də yanakı gülməyi çox istifadə edirəm, çox gülməyi. Rəfinin ən çox yazdığı mesaj. Nə deyim? Yazdığı mesaj, ən çox yazdığı mesaj. Rəfin də heç vaxt salamsız, kalamsız bir dənə boyun yazır. Yenə eyni söz yazacaqsınızsa yazma məncə. Yo. Axırın zay getdi. Özü istədiniz bax. 3. Ya hazırsınız? 3, 2, 1. Amma ikisi bir yerdə zor kombo deyil. Petu hardasan? Vəbşə mənə ya oğlanla kommunikasiyası elə ondan ibarət. Hardasan? Biri bir edirsiz. Özün nə edirsən sualı düzgündür axı. Yəni təsəvvür elə ki, indi ayaq yolunda zətdə oturmusan, zəng edir. Nə edirsən? Çətinlik çəkirəm cavab. Səslə cavab verirsən də. Nəysə. İyrəncləşməyək. Hilalın ən sevdiyi rəng. Mən özüm bilirəm ki, elə şey var ki, var. Fərq eləmirəm. 2, 1. Yox. Onu sonradan salmışam. Nədir ki, sən nə yazmışsın? Yaşıl, qara geyinirsən də bütün gün. Valla yox, yaşıldır amma. Yox, yaşıldı. Biraz əvvəl şeydi, mənim yoxdur sevdiyim rəng. Rəfinin ən sevmədiyi içki. Ayda o şey yazdım. 3, 2, 1. Nə? Heç yox. Araq viski. Okey içmirəm, amma yəni kiseldən də xoşum gəlmir. Ola kiseli mən nə bilim, kiseli... Bil də qardaşım, nə üçün Kiseli gəlmir? satıcılar yadından çıxıb ki, vitrində elə şey var. Hilalın ən sevmədiyi insan tipi. Məncə 1, 2, 3. Yenə oxşuyur. Oxşuyur. Baxın. Özgüvən razı. Özündən razı. Səmimi olmuyor, da. İkisi də səmimi olmuyor. Riyakar da. Pils götürürəm. Bir dənə qız var ya, şeydə türk dilində deyir, ya ən sevmədiyim şey riyakarlıq. Sonra dedi ki, bəs riyakarlıq nə demək? Belə donub qalır, bilmir nə desin. Benim en sevmediğim şey riyakarlık. Bana her şeyle gel. Bana her şeyi yap ama bana riyakar olma. Riyakar ne demek? Yani Rəfinin kiməsə deməkdən çəkindiyi, amma gizli-gizli qulaq asdığı müğənni və ya mahnı. Yəni müğənnini bilmirsə mahnı, mahnını bilmirsə müğənni. Gizlin. Bunda elə şey knopka yoxdur axı vəbşəsi gizlin. Əslində bir-iki əvvəl var idi, bir-iki dənə mahnı var idi, hansı ki
qulaq asmışam. Əskərlikdən çox. Bəlkə sən bilərsən. Danışmamışam. Üzeyirə zada qulaq asmısan. Hada. Yəni də. Zövq da almısan. Qulaq Məcburi. bir neçə şeydən gündən sonra kaça söyləməyə Alışırsan, başladı. hə. Həyat sıxır məni. Gedirsən. 50-də keçmişim. Əli də yadda qalıb. Ha, sözdür. Üzeyir. Hilal Razborkaya getsə ilk kimi çağırar? Məni yox cavabı doğru sayılır, yoxsa Nömrəmi sil yazıldı. Düzdür. 3, 2, 1. Bəli. Geçmişliğimiz var. İlkinlə? Yox. Ama o çağırırım. İlkinlə? O vaxt nəsə uşaq idik, bir-iki dəfə belə yüngülvari şeylər olmuşdu. Məsələn, o çox rahat adamdı. Zabratda filan şortiklə gezib, onu tutublar. O bilsən o? O da şeydə belə boyu zad balacadır, amma çox özgüvənli adamdır da. Benzi ilkin kimdə onu denəndə? İlkində daim ol, bilir. Hə. Zabratda O bilir, digərlər bu deyiblər ki, yazıqlar hardan bilsin ilkin kimdir? nəsə deyiblər ki, şortiklə gezmə də burada. Bu da deyib okey. Səhər yenə gedib azığa şortiklə keçib oradan öz eyni yerdən. Altdan üstdən də şort çək belə. Şürükdə eləyib yola salırlar. Amma yenə də giyinib də səhərsi gün filan yenə də giyinib. İlkin Xəlil deyirsiniz. Yox, o birisi. Və görsən o da bilmir. O birisi də söz keçən dəfə sorğuda da onu qoymuşdu şey kimi. Ama o bilməyəcəklər kimdə. Mən ona görə dedim də. Olsun o biri ilkin Yox da Xəlili də bura- çağıraram. Hə, doğru, o da de çağırırım. iki dənə ilkin çağıraram həqiqətən. O da bayvo uşaqdır, hə, çağıraram. Tamamdır. Özü qız zordur ya, o yekə adamla gezəndə özündə yekəsən belə. Götürürsən. İlkini də çağırar o dubinka kimi işlətməyə. Balaca ilkini, hə? Tamam. 3-2 Rəfin bəy qazandı. Comeback elədi Rəfin bəy. Amma dostluq qazansın, mən sizə hədiyyə verim. Burada aça bilirik Bəli, bunu. bəli, burada Unboxing olacaq. Bəli, buyurun. Bizim şəklimiz olacaq 100%. Ya. Valla mənim başım da şu bu boy. Əslində hədə bu boydadır da. Zordur ya amma. Super. Möhtəşəmdir məncə. Amma məndə niyə başqa şəkildir? Baxın. Yo, eynidir. Eynidir. Mən biraz narko tacirlərə oxşamıram. Elə bir narkotik alış-veriş. Sən Cəzairdən gəlib barı qalıq eləyənlərə oxşayırsan, hə. Sərhəddən təzə tutublar məni. Yaxşıdır, çox sağ olun. Çərçivənin bir də özəlliyi var. Telefonunuzu çıxardıb o ortadakı boşluğa qoysanız video açılır. Aa. Telefonunuzu çıxardıb göstərin. Bunu belə tutursunuz. Bunu da belə Ha, NFC filan. Ha, bizim video Ödəniş kesilir. çıxmır burada. ən sevdiyim Allah promo. Ən sevdiyimiz video budur. Doğrudan. Hətta. Görürsüz? bir o bir də şey. Prosta onu nətər izah eləyəcəm. Bu necə oldu ki Yox, sizdə? Bu nə? boşluğa. Bura. Ortadakı boşluğu elə Teknoloji. zor. Özlü şeydir. Fidan follow. Follow atdım. Bir dəqiqə nə elə şey çıxır? Ha. Hə, paylaş. Məqsəd buydu da, izləyici yığmaqdır. Super. Qəşəngdir, mən bəyəndim. Çox sağ olun. Bizə çox deyir video əslində. Geylərlə bağlı, bəli, razıyam. Nədənsə. Bitdi bu formatımız. Digərinə keçirik. So. 2, 1, 3 2 1 Smeşofo. Hə, getdi. Smeşevo. Mən unutdum. Hə. Kim tatsın? Siz qərar verin. Ha. Mən taxımda, okey. Gəlirsiniz? Eşitmirsən məni? Yox, Gəlir. tutmazam biraz. Danış bir dənə. Toğla Bərk poş. danış. Toğla poş. Heç nə eşitmirəm. Hə, vəsə. Söyüş söymə də, xahiş edirəm. telefonla da şey, mahnı koyup. Qoydum ben. Sen şey tut. Bir de ne mahnı koyup? Alacon Sinan videosu var, belə oturub. Ha, eşitmirəm. Aşkım çok var. Aşkım düşdüm balkonda. Erkek dediğin adam. 1 2 3. Dişləmək. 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 Gösterme. Göstərməməliydin. Hə, kömək. Kömək. Topal. Yox, kömək. Ço. Ko. Ö. Mo. O. Ö. Oo. Ö. Oo. Bu nədir belə? Oo. O yox, ö. O. Ö. Qoyun. O, amma ö. O. Bak bunu az daha. Kömək. Lobya.
Kömək. Jopes deyirsən, nə deyirsən, nə biçim sözlər bu ağa? Kömək. Yaxşı. Nəsə, pas. Sifət. Sifət. Kasıb. Çatmır. Kasıb. Kasıb. Oba! Ondan sonrakini deyirəm. Yaxşı. Bığ. Bığ. Məsələn də. Almanya. Ha? Almanya. Alma. Niya. Almanya. Abla. Almanya. Apesin. Almanya. Bir dənə təzə sıfırdan badələ. Alma. Niya. Almasan. Niya. Almayanın. Ver başqa söz, başqa söz. Qardaş. Nadir. Qardaş. Kağız. Qardaş. Sarı saç. Yox. Qardaş. İradəsiz. 20 saniyə qalıb. Dəvə. Dəvə. Səfeh. Dəvə. Yavər. Dəvə. Yalvar. Dəvə. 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 Alma. 5 saniyə. Qəsəbə. Səni mən Yox. Qəsəbə. əsəbləşmə. Qəsəbə. Açıq. Əsəbi. Neçə qaldı? Qardı. 5 dənə bilməz. Çıxara bilərəm. Bu nə mahnı? Qəsəbə. Qəsəbə, hə. Telefon. Getdi. 1, 2, 3. Aşağı. Kök. O deyil. Kök. 4. Kök. Nə? Kök. Kök. Çox pis söz başa düşürəm. Bilirəm, o deyil. Kök. 4. Kök. Odur. Ödür. Kök. Kök. Değişik də söz olar. Yaxşı. Örtük. Nə? Örtük. Otur. Örtük. Qotur. Bunları mən də bilməzdim. Örtük. Odur. Ödür. O. Ö. Örtük. Ötür. Örtük. Ötürmək. Örtük. Öldü. Bunu tapmayacaq bu. Örtük. Dəyişək söz, dəyişək. Şillə. Nə? Şillə. Şillə. Super. Okey. Çaşmaq. Danışmaq. Çaşmaq. Daşımaq. Başmaq desəydin. Çaşmaq. Mırtdaşmaq. Çaşmaq. Çaşmaq. Çalışmaq. Sən çaşmaq. Çaşmaq. Super. Çaşmaq. Çapdı. Qarpız. Təmiz. Qarpız. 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 Super. Pendir. Pendir. Super. Aha. Gənbər. Nə? Gənbər. Bunu bilməyəcək, dəyiş sözü. Soyuq. Soyuq. Yoxlamaq. Dolamaq. Oynamaq. Yetim. Hə? Yetim. Yetim. Super. Soğuk var hamısı. Yox. Beğendim. Valla zırıldım ben. Dayanırım. Çok kışkırırdım ben. Mən qışqırırdım ya. Özümü zırıram bəğdən buradan. Aa, Soğuk bilməz bu arada. bilmedim. İlk söz köküydü. Kör. Sən bildim ağlıma nə gəldi. Ona görə ilk başda dedim ki, o deyil. Ben orada ilişmiştim. Kök, Sonra o döş, ne bileyim böyle şeyler gel. 2 1 Get. Burada nə edirik? Formatın adı temanı tutdu. Mən sizə Azərbaycanda tema olmuş şəkilləri göstərəcəm. Siz həmin şəkillərin arxasındakı səsi, soundu, mahnını səsləndirməyə çalışarsınız. Və sizə indi prova olsun deyə çox bilindik bir tema göstərəcəm. Birinci bunu tutmaqdan başlayın. Və ilk...
Zəncə basırsınız. İlk Ah, bilən Hə, zəncə bildim. basırsınız. Okey. Yaxşı. Hə, o deməyi unutdum. İlk bilən zəncə... Sağlıq edirsən, hə, get. Həmin adam deyil. Hazırsınızsa başlayaq. Şəkil göstərən kimi zəncə basmağı unutmayın. 1, 2, 3. Buyurun. Namuslu ailə həyatı. İşq, məhəbbət yoxsa sevgi? Namusu ailə həyatı. Cavablıq elədim amma. Gülümsün. Asadlardan başlayıram. Buyurun. Açdı. Birləşmiş Ştatlarının 2 dənə ştatı var. Ha, O boyda Amerika Birləşmiş Ştatlarının 2 dənə ştatı var. ya işte. Hansılardır? BMT, BMT, sonra MTN, MTN, bir de neydi? Aş. Aş. Ha, yok işte. Hə, ya, açdı. Hə, yaxşı. Üçüncü. Ayda. Dönər. Kotlet çörək. Kotlet çörək. Toyuq dönəri yoxsa ət dönəri? Hə. Ət dönəri yoxsa toyuq dönəri? Kotlet çörək. 1, 2, 3. Ha, bu çox uzun danışır, bu qaqaş. Başlayır ki, mənim xalam powerlifter idi, güclü. Nənə ilə bağlı idi o deyəsən. Aynen, Mənim bu nənəm. xalam bibim də yaxşı. Ha, ştangist olub. Nəyə görə? Cavanlıqda ştangist olub. Çox güclü qadın idi, zat belə danışır uzun-uzun. Və siz Azərbaycanın ən güclü qadını kimdir? Azərbaycanın ən güclü qadını kimdir? Nənəm. Siz Azərbaycanın ən güclü qadını kimdir? Nənəm. Göstərim o birini. İşdə idim. İşte mən işdən gəldim, gördüm ki, qardaşım bıçaqlayıb oğlum, içkili olublar ikisi də. Hə, bir-birinə sözləri xoş gəlməyib. Bu da bıçaqlayıb heç nə, özü gəlib təslim olub polisə. Qardaşım da aparıblar xəstəxanaya, orada dəfn olub. Da rəhmətə gedib. Adamlar aralarında mübahisə olub. Söz-söhbət edirdilər də, bir-birinə xoşları gəlmirdi, söz-söhbətləri bir-birinə xoş gəlmirdi. Onun sözü ona xoş gəlmirdi, bunun da sözü ona xoş gəlmirdi. Belə. Siz həmin vaxt burada yoxdunuz. Yox, mən iş adamıyam, işdəydim. İş adamıyam. İş adamı. Mən iş. Gəldim, gördüm sözləri. Ha. Bu özü ölüm hadisəsini çox Hətta ölüm rahat hadisəsi danışır. də. Çox rahat, çox professional. Gəldi, öldü. Nə üçün də oğlum soxdu Hər gün ona. baş verir də hələ bir kar var. Mən işdəydim. Davam edir də bildiyin Mən iş arvad. adamıyam, mən işdə idim. Davam edirəm. O, mən baxmamışam buna. Amma 2 deyə bilərəm bu. Bu tanış deyil. Bu çox qədimi temadır, amma. Doğrudan, o qədər. Nə qədər? Zaurun verişində filan oldu. Burada o kişi ləzginka çıxıb oynamır sonra. O da 2 nə göstərir ki orada? 2 kəlmə söz soxub. Demək bu, bunun 2 dənə səsi var. Aha. Bundakı şeydir, Bəxtiyar sənin aşkındır. Allah hə. Dəqiqə dayan. Bəxtiyar sənin aşkındır. Sənin aşkındır Bəxtiyar, salma cavab ver. İnna klarnet. Bir də şeydir ki, mən öz sünnətimdə ağlamışam. Hə, yalan. Bildim, hə, bildim. Mən öz sünnətimdə ağlayan adam olmuşam. Yalan. Sizin gözəl. deyil. Level'lar artır, get-gedə fikir ver. 1, 2, 3. Ayaqqabı. Yox. Bunun nə mahiyyət? Ay, yo, bu o deyil. Dayan. Ayaqqabıdır Yo, bu başqa şeydir. Ayda. Dundur rəqəmlər, zatlar. Alıcı bunu hardasa istifadə də eləmisən, nə sən deyəsən? Mən bunu yox, mən ayaqqabı söhbətindən istifadə eləmişdim, amma bu oyda yadımdan çıxdı ya. Sizə ipucu verərək hatırlayamıyorum. Ölçü var. Ölçü var. Hə, vedrə ilə ölçülür. Nə ölçülür? Hər şeyin ölçüsü var. Məsələn, işıq amperlə nə bilim ölçülür, su vedrəylə ölçülür. Ölçülür prosta. Su vedrə ilə ölçülür, hə, düzdür. Dünyanın ən çox bilinən mimi. Bu yaşayışdır. Biz yaşamayaq. Oğlumuz hamımız bir də narkoman özümüzdə qalmış. Mən də çəkəcəm daha. Gözdə o, biləcəyinizə yaxın məhəllədə o. Hazırsınız? Çəkirsən hə burada. Elə veriliş var ki... Metronun içində bu nə də çəkir? Kim bastı? Rəfin. Bu nədir? Metroda çəkirsən. Bəli, heç işini demədim ha. Onun məlumdur da. Bilinmədi kimi. Yəni bu biraz 144 F şəklimiz. Gəncələnsiniz. Yeməklər. Gəncədən gələnsin ya. Yox. Sən qayıtsan. Nə yaxşı yaddaşımız var. Sumqayıtdır. Dayanmırlar özü belə.
Bu şeydir. Aa, şey də. Belə yaşayış olar, hə. O da- Yox. O teması da var. Bu da Tovuzlanlı, kısaca. Nəsə aşkımla bağlı nəsə söhbətlər var ya orada. Amma ya- Leyla, o da Leyla, hə, aşkım. Leyla. Leyla, aşkım nereye gidiyorsun? Partiye gidiyorum hayatım. Leyla. Bunun ama çok teması olub, hə. Partiye gidiyorum hayatım. Hə. Belə yaşayış olar. Mesela bunun bir dənə şey vardı. Bu indi bilmirəm saları suya, ya belirli deyir ki, deyir siz elə bilirsiniz ki, mən adi oğlanam. Sizin deyir pul verib salam verdiyiniz, keçdiyiniz yerdən mən donbalıb keçirəm. Alırsın. Ağsaqqalın Sakalın da ağzına işeyim. ardını demirəm də. Bir buraya gelir. Təhlükəsiz kəmərində. Ağsaqqalında təhlükəsiz. Buradaki bundan sonra 2 tane seçtiniz. Mahnısı var. Mahnı okumanızı isteyen. O, super. Nəfəsimi kəsir həsrət. Nefesimi kesir hasret. Nefesimi kesir. Da. Sonra şey, Darıxmışam. Hə, o eyni mahnı Mən- deyil. sən- Eyni mahnı deyil onu. Darıxmışam. Şams sən gedəndən. O qədər mən o videolara baxdım, bir ara o mahnı mənə başladı ləzzət eləməyə. Doğrudan? Allah haqqı çuşqalaşdım bildiyin. Şey, sadəlik çox yaxşıdır, dövrana. 5 gün qonaq gəlmişik bu dövrana. Hə, nəsə elə bir şeydən. Bu dövrana. Sadəlik çox yaraşır insana. Bilsəm çox yaxşı olacaq, amma kimə göstərirsə bilmədim. Sən bilə, əskər bilə, mən bilə, gizir bilə. Sən bilət, əskər bilət, mən bilət, zabit bilət, sizə görə bilət söz götürməliyəm bilət. Yaxşı bu ya. Bilirsən bu ya. Halaldır bu ya. Bilirəm bu qədər. Teşekkür yağır. Sesimle video çekeceğim. Oy Allah, bu kara kurbanım, karı seven var mı? Öz obrazına girir adam istər-istəməz danışanda. Allah. De. Allah şey. Ay da deyən ama mən... Onun oradan qazıb Allah. çıxartmışsın. Qaqaş özü indi Yox. başqa adam deyə inanırsan. Deyən... Ay da nə deyir dal Belə orada. adamlar niyə hamısı bir-birinə oxşayır? Copy-paste ilə çıxıb. Mahnı olmalıdır ha. Bəs. Amma yox, nəsə söhbət gedir. Zarun Bilirəm ya nəsə. Şey nəsə ayda. Deyim istiyoruz. Bir mənə bax görüm kimə. Kimə mən? Allah ha. Güney, bir mənə bax görüm. Üzümə bax görüm. Kiməm mən? Ayda. Mənə İstifadə də eləmişəm nə qədər o memləri. 1, 2, 3. Allah. Bu da kimə göstərdim bilmədi, amma sandım bilir. Dayda yalnız şeydir, yenə deyirəm. Jekşisi. Varı görsənmək istəyən kasıb. Yox, nəsə ayda nəsə. Tanış deyir bu mənə. Nəsə hansısa bir problemlə bağlı. Cənab Prezident İlham Əliyevin sərəncamına görə Arda. Ali'nin şeyinə oynamış. Bu hörmətli cənab prezident İlham Əliyev təzə fərman verdi ki, əhalinin şeylə oynamayın. Hənin şeyini oynamaq. Belə şeyləri bilmərik. O hardan qazıb? Kaş o mənim ərim olar. Heç şey gözləmirəm, prost İlham Əliyevi sevirəm. Sevirəm də olur. Kaş o mənim ərim olardı. Elə sevirəm. 1, 2. Nə? Ölkədə bir dənə kişi var, o da cənab prezident. Azərbaycanda bir dənə kişi var. O da bizim prezidentimiz. Bəli. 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 Axırıncı ikisi qlobal mimlərimizdəndir. Pox. Yox, nədir qaqa? Poxu. Ada poxu bir də pox nədir qaqa? Poxu nədir qaqa? Neymiş pox? Özü göstərir, konkret forması var ha. Təşəkkürlər. Yox bu. Şey, hər kəsə salam. 33 yaşım var. Hər kəsə salam. 33 yaşım var. Yaxşı xazeyin olsa həftəyə deyir 5 manat. Yaşlar uyğunlaşır ha bizdə. Alman ona bax, özünə bax, səndə də 33 deyə başlayır. İndi gələn ildə indi bu il yox. Alıyorsunuz.
Sən 94-sən. 93. Hala şeydir bibimiz. Siz daha yaxınlarsınız. Devam edeyim. Deyin. Bibi şey deyir də bu videoda mən deyəcəm. Hələ bizim Seymur Sukagent. Seymur Sukagent. Ördək. Ördək, mən şey 500 manat. 500 manat sepim olur. Get kredit göt. Hə. Gəl qaytar nəsə. Məhkəməyə zat. Orada oxuyur. Həyatımın təkəri, həyatımın təkəri. Tüm başı var. Yəni sözlərlə ifadə edilməyəcək bir mimdir. Göstərək. Bəli. Bu şey. Mən göstərə bilmirəm. Buyurun. Loley. Nə deyirəm orada birinci? Fulun fulu. Əgər siz də mənim kimi fulun bir dənə maşın istəyirsinizsə. Aleyküm əziz izləyicilər. Əgər siz də mənim kimi fulun bir dənə maşın istəyirsiniz. Və axırıncı ən sevilən stikerlərdən. Yox əşi. Qalıtsız işte. Yox əşi. Ağzıma King Kong bəbək. Stiker göstərmədən deyirəm. Təşəkkür. Bəli, bu qədər idi. Heç saymadım ki mutlu, amma mimlərə hakimiyim. Əsas dostluq qazansın. Payız gəlir, yağış yağır, meysi soru. Ne üçün bu dünyada xeyir də şər də olur. Bir ömür şad olanda, o biri ömür qəmli olur. Getdi. Bəli, indi acı biber cəzalı yarışma eləyirik. Məsəl üçün nə edəcəyik? Əvvəlki proqramlardan da bildiyiniz kimi. Rəfin bəyin məsəl üçün qulaqlarını bağlayacağıq. Hilal bəy də Rəfin bəy ilə əlaqəli bir sual verəcəyik və variantlarla. Hilal bəy Rəfin bəyin cavabını təxmin etməlidir. Əgər düz təxmin etsə, heç bir problem yoxdur. Amma səhv təxmin edərsə, 5 dənə acı biber yeyəcək. 5 dənə, bir udara. Bəli. Neçə dənədir? 2 dənə, yəni biri sizə, biri ona. Hazırsınızsa başlayaq. Simeşofo. 1, 2, 3. Uduzdum yenə. Seç. Neyi seçim? Kim taxılmış? Taxım da. O taxsın. Hazırsınız? Verirəm sualınızı. Amma xahiş edirəm variantları biraz müzakirə ilə deyin. Yəni niyə bunu seçirsiniz, niyə bunu seçmirsiniz, bu niyə olmaz? Hilala nə qədər pul versələr, şəhərdə paltarsız gəzər. Oyda, Bir də yox, variantlarım var. variantlar işləyək. Bəli, A variantı 1 milyona 1 saat şov eləyər. 1 milyona 1 saat şov. Amma belə yəni kas şov falan da, hər cürə şov. B variantı 3 milyona bulvarı qaçaraq turlayar. Okey. Okey. C pulsuz da gəzər. Yox, onu seçməzim. D gəzməz. Cavabım B. 3 milyon. Niyə 1 milyona 1 saat şov yox? Çünki 3 milyon daha çoxdur ona görə. Heç problem olar. Yəni də onsuz da eləyirəmsə, girişirəmsə bu söhbətə, day fərqi nədir? 3'ü götürüm gedim. Amma bulvarı qaçmaq deyəndə, yəni səhərdən axşama qədər. Problem yoxdur, mən qaçaram. O razı olmasın mən təşkilim. Cavabı B deyirsiniz. 3 milyona bulvarı qaçır. Bəli. Həm də nəzərə alaq ki, o bilir ki, mən bu cavabı verirəm. Mən də oğlaq bürcəyəm deyə böyük ehtimal başa düşəcək ki, 3 milyon. Ümid edirəm, inşallah. Tamam, indi ipucu verdi yoxdur. Yox, işte, mən sustum. İndi verdiyi sualı, aldıq cavabı. Sizin cavabınızı almaq üçün sizə sualı təzədən verirəm. Hilala, nə qədər pul versələr şəhərdə Açıq gezər, hə? şəhərdə paltarsız gəzər. Vada göt açıq, da düz dedim də. Mənə nə qədər pul versələr? Variant var. A. 1 milyona 1 saat şov eləyər. B. 3 milyona bulvarı başından aşağı qaçar, amma səhərdən axşama. C. Pulsuz da gəzər. D. Gəzməz. Açığı gezmərəm. Amma bir dənə 1 milyona nə 3 saat? 1 milyona 1 saat şov, 3 milyona bulvarı qaçmaq, amma Allah belə tumansız filan, Allah belə təmizdir. 1 milyona 3 saat. yox, 1 milyona 1 saat şov. Aha. 3 milyona bulvarı qaçmaq, amma Bir dəfə. səhərdən axşama da. Səhərdən axşama kimi dayanmadan qaçıram, hə. Təsəvvür edirəm o mənzərə. Aha.
Pulsuz bir də gəzməz. Pulsuz bir də gezməz. Məncə pulsuz, axırda pulsuz. 1 milyon. 1 milyona 1 saat şov deyirsiniz. Dem. Sən də tipoy adamsan. Bu suala kim cavab verir? Mən cavab vermişəm də. Yəni ən çox pul hansısa onu da seçərdim. Də elə fikirləşərdin. Blin. Niyə 3 milyon seçmədin? 3 milyon. O səhərdən axşama kimi qaçır. Allah nə olsun, ne pul var da bu. Olsun da bir avro olur. 3 saat da, 3 saat belə qəbul edir. 1 saat. 1 saat. 1 milyona 1 saat. Bildinmi 3 milyon sən hardan qazanırsan? Al 1 milyon da yaxşıdır. Olmayan yerdə düşür. Mən yeyirəm. Blin. 5 dənə Məncə 5 dənə bir. Bax gör cavabı kim verir. 5 dənə dabdal yersiniz. Əslində bilirdim 3 milyonda. Prosta istəyirəm istiot deyəcəm. 1 dəqiqədə tutacağam. 1 dəqiqədən sonra aynen içə bilərsiniz. Lap elə. Bəli. O, Hazırsa. 5 dənə. Aha. Başlayın. 1. Xırt. O necə sulu? Ha, çox qəşəng. Gedər. Oy, ben buna rola böyüdü hamısı. Məncə birdən-birə ki, 3-ün də at bu məsələ həll olsun. 5. İkisini yedi də, 3 dənəsini içəri atsa. Yavaş-yavaş yedim, böyle olmaz. Hamısını qutaranda başladacağım, o deyil. Allah, zülüm. Mən tez-tez yeyə bilmirəm baxın. Abi neden bunu bana yapıyorsun? Sən də dəli adamsan hə. 3 milyon götür də. Oldu 5. Başlattım. Dead stare edeyim bir tane kameraya. No emotion. O eləyər eləyəcək. O səs. Yetti də hələ çox var. Allah, sən necə adamsan? Niyə 3 milyonu yox 1 milyonu seçdin? Nə bilim. Adam bir dostunu fikirləşər. Ətrafında sənin yaxının 1 milyon sənin nəyvə bəsdir axı. Ay. Oyda 3 milyon oyala, 3 milyon getdi. Bey dedi ki, mən dedim ki, əminsiniz. Dedi ki, seçməsə də mənə təşvir eləsin, mən eləyərəm. Gözümün 20 yaşı. saniyə, 18, 17, 16, Pis oldum 15. Birazdan siz də yersiniz. Hə, olsun yəni. Gözümün yaşı. İyi düz tapır da candır. Yemir, mən əsəbləşərəm. 5, 4, 3, 2, 1. İçə bilər. Nə içmirəm bu şey, acığa. Acığa. Yandırır, belə motion yandırır. Allah məzələnmə. Sən elə oldunsa mən lap betər günə qalacağam ki. Bu hələ müstəq Bu zordur sənin. Sırası sakitləşdirin, hə? Aynen. Oyda 5 dənə nə idi ala? Özdən mən balacaları seçdim, sənə daha böyükləri qaldı. Malades, Mişka. Gəlir səs. Aydındır. Davam edirəm. Verirəm sualınızı. Yesus. Rəfin nə qədər pula Yenə bu suallar, hə? qara dərilərlə bir gün keçirər? Qardaş yanadı amma. Yox. A. 1 milyona 1 saat keçirdər. B. 3 milyona 1 gecə. 3 milyona bir gün, aha. C. Pulsuz. D. Keçirməz. Amma realistik yanı. 3 milyona bir gecə. 3 milyona 1 gecə. Çox yenə bir cavab. 3 milyon. Eşitdiniz mi sən? Aha. İpucu verdi yox da. Heç nə eşitmədim. Onsuz da indi ağzımda, qulaqlarımda biber tutub. Elədiyin geçsin. Sən cavab ver. Pulsuz. Yenə pulla bağlıdır nəsə. Allah, hə, laf betəridir. Verirəm sualı. İkisi də şübhə elə bilirlər, Allah. Ancaq belə suallar. Çəkdiyimiz videolardan ola bilər, ola bilər. 5 dənə yığır. Hə, Allah hardan bilir? Hə, hayda. Ne qədər pula qara dərilərlə bir gün keçirər? Özü al. Bir gün keçirər deyəndə birincisi nəyə nəzərdə tutursun? Adamın üstündə Allah var, bax dedim ki, yəni qardaş yana da. Yəni. Dedim yox. Dedim qardaş yana yox. A variantı 1 milyona 1 saat keçirər. B variantı 3 milyona 1 gecə keçirər. C variantı pulsuz. D variantı keçirməz. Məntiq var bu.
desəm reputasiyam gedir. 1 saat 1 milyon. Biri var indi seçim eləməliyim. Reputasiya yoxsa Hilala biber yedizdirmək. Вот в чем вопрос. Deməli 1 saatı 1 milyon. Aha, bir gecəyə 3 milyon. Pulsuz, bir də keçirməz. Bir gecəyə 3 Eşitdin nə milyon. deyirəm? Valla mən Amma lüt yaxşı qazaram. gecədə, Lüt qazaram ya da qazaram. Amma yaxşı gecədə. Yaxın qardaşlar. Onlar neqrların başını buraxaq, mən qaçım, mənim 3 milyon versinlər. O gecə getiriləcək. Getmir hələ yanğısı. Yox, hələ də gedin. Ağacı lap belədir ki. Keçirmərəm. Keçirməz. Ya, istəmirəm biber yesin, keçirmərəm. Yəni ki, pul seçmədin də. 3 milyona seçdim mən ki bir. Məzələnirsən? Aa, sən də dub adamsan. Allah dedim ki 3 var idi orada, burada da 3 var. İndi sən də 3 ilə tutarsan. Aa. Mən elə bildim keçirməzi seçərsən də. Amma yox, 3 milyon fikirləşdim ki, yəni belə də bu temadan burada eyni şeylə qayıdarsan da. Bayaq sən 3'ü seçmişdin axı. Ye. Şad oldum. Bir dəqiq. Başlaya bilərsiniz. Balacanı seç. Çalış, vəxşi dişləmə, ud prəmoy. Elə elədim birini. Qəşə, indi bunu görüm necə udacaqsan. Getdikcə böyüyür özdə. Udmaq daha da çətinləşir. İkisi də səhv cavab verərək. Allah, bu nə trashdir. Amma biz sizi fikirləşərək eləyirik bunu, yoxsa siz gələcəksiniz. 2. Aha, 3. Allah, məzələrsən bütöv udardın da. Utdum. Qısa oldu. Hə, qısa ud. 3. Bu da 4. Bu 5 dənə deyə, brat. 4. 4. Ay, sağ ol, raşatı itirir, bu da 4. Elə bir tutarım. indi. Yox, bir dəqiqə. 5'i də yeməyib hələ, bir dəqiqə. Aa, devam. Ye, ud. Mən deyəsə ağzım yoxdur, deyim yalnızayım. Zaten indi eyni dalğada olur. 5'i çeynədim. Dead stare bir dənə. Necədir? Normal. Gedir. O sonradan başlayır, brat. Özü danışanda boğaz yanır. Allaha nəfəs alırsan, get-get elə nəsə çıxır oradan. O gözləri qızarır yavaş-yavaş. Hər şey yaxşı olacaq. Bu verilişdə heç bir 30 saniyə qalıb, döz biraz da. 28, 27, 26. Gəlir oraya. Nəfəs alma. Koca insanları devirdik. Utdum amma çox soğuk. Yaxşı Nədən elə. pis olmaz görəsən. Olacaq. Allah, mən çeynəmişəm, məzələnsən. Çeynəmək daha yaxşıdır. Çeynəmək Mən daha bütöv yaxşı. utdum ya Allah. Utmaq Neyse içimdə nəsə belə şey proses gedir. Amma yəni istiri gəldi yemə. 2, Birinci 1, 0, iç. Oyan Hilal, oyan. Oyan yuxuymuş. Şükür ben yemedim bu. Mən sənə heyranam. 3 milyona bir gecədə öldüm. Yani ben 1 milyona 1 saat diye düşünmüştüm. 1 milyon ama yaxşı pul idi. 3 milyon gəlir. 3 milyon da daha onsuz olan olub. Ama mən əvvəl bu məntiqlə seçdim, uduzdum, yedim. Olan olub. Olan olub. Onsuz 5-dən biber yemişsən. Yaxşısınız? Yox. Nə, inşallah ki hə. Sonrası yoktu bence. Teşekkür edirəm gəldiyiniz üçün. Söz yekundur. Bu qədər Hə, iki. çox Ümid sağ ol. edirəm əylendiniz. Allah keçsin vaxtımız. Super keçdi. Allah keçsin günahımdan. Dur gedək. Axırda sizi biraz cəzalandırdıq. Amma yenə də məncə əyləncəli oldu. İstiyyatın da bilsən də sətr altısı nədir? Yəni az danışın. Şey, o videolarınızda filan. Sizə bu da azdır belə də. Sizə də bu az. Belə eləyərsiniz, mən də belə eləyərəm. Bəli. Yox, bilmə, davam edin. Bəli. Bəli. Söz yekunlaşa. Bəli, bu qədər. Gəl bir dənə onda. Yox. Bu yaxşı idi, bir dənə. Bu qəşəng. Bir dənə də sənlə getdik. Bir dənə də. Bu yaxşı idi. İndi bir dənə rəfindən. O heç vaxt alınmır. Ya alınacaq. Əlvi qıraqdan gətir də biraz Fidan. Qəşəng. Laqadan. Super. Öyrəndik, bunu da öyrənin. Save edin, yaddaşa vurun. Bu qədər idi. Gülə-gülə. Please like and subscribe to our channel. Yes. Why are you gay? Who say I'm gay? You. No. Today our quest is Mr. Pepe Giulio Nonzima. Should I call you Mr? Yes. Why are you gay?
Who said I'm gay? You are gay. I'm not gay. Nə qutardı bu? Ondan o tərəfəsinə baxmamışam.